Prezident İlham Əliyev Naxçıvan Muxtar Respublikasının 100 illiyinin qeyd edilməsi barədə sərəncam imzalayıb. Sərəncamın diqqət çəkən özəlliyi isə orada Naxçıvan Ali Məclisinin adının ümumiyyətlə çəkilməməsidir. Belə ki, sərəncamda 100 illik tədbirlərin qrafikinin hazırlanması üçün məsul subyektlər olaraq Azərbaycan Xarici İşlər Nazirliyi, Azərbaycan Elm və Təhsil Nazirliyi, Azərbaycan Diaspor Komitəsi və Azərbaycan Milli Elmlər Akademiyası müəyyən edilir. Naxçıvanda tədbirlərin təşkilatçılığına məsul olaraq Prezidentin Naxçıvan üzrə səlahiyyətli nümayəndəsi və Naxçıvan Nazirlər Kabineti müəyyən olur. Göründüyü kimi, Ali Məclisin adı heç bir yerdə çəkilmiş ki, bu da təsadüf deyil. Məsələ burasındadır ki, bugün Muxtar Respublikanın dövlət hakimiyyət orqanları sistemində reytingi ən zədəli struktur olaraq Ali Məclis, yəni Muxtariyyətin parlamenti kimi tanınır. Son bir ildə icra və məhkəmə hakimiyyəti sistemi əsasən dəyişdirilsə də, əksinə Ali Məclis əsasən köhnə görkəmdə yeniləşməyə böyük ehtiyac olan orqan olaraq qalır. Məsələ ondadır ki, Ali Məclis seçkili orqan olduğu üçün onu seçkisiz yeniləşdirmək mümkün deyil. Müəyyən kosmetik kadr dəyişiklikləri isə heç bir köklü yeniliyə gətirib çıxarmır. Təsadüfü deyil ki, Ali Məclis sədrinin müavini dəyişdiyi halda sədr postu hələ də boş saxlanılır. Halbuki son 13 ayda 2 dəfə Ali Məclisin sessiyası çağırılıb. Sədr postunun hələ də boş saxlanılması isə Ali Məclisin Naxçıvanda heç bir ictimai etimada çökənmədiyinin göstəricisi kimi sayıla bilər. Başqa sözlə desək, Ali Məclisin hazırki deputat korpusunda onun imicini bərpa etmək gücündə olan bir şəxsin yoxluğu da açıq görünür. Bununla bərabər Naxçıvanda 1995-2022-ci illər arasında 27 il yerli cəmaatın narazılığını doğurmuş idarəçiliyin, necə deyərlər, dəyirmanı rolunda məhz bu qurum çıxış edib. Beləliklə, Muxtar Respublikanın 27 illik problemlərinin əsas yaradıcısı və məsulu olan bir qurumu şərəfli tarix olan 100 illik yubiley təntənələrinə qoşmaq həqiqətən də doğru olmazdı. Naxçıvanda korrupsiya və sui-istifadəyə görə həbslər və vəzifədən qovulmalar olduğu halda, Ali Məclisin keçmiş sədrinin hər bir göstərişini müdirliklə icra edən məclisin aparatı hələ də öz yerindədir. Hansı ki, bu adamlarda azacıq da olsa məsuliyyət hissi, vicdan olsaydı, gedən rəhbərin yanında mən də günahlara imza atmışam deyərək ya istifa verməli, ya da könüllü getməli idilər. Maraqlıdır, bu adamlar Vasil Talıbovun arxasınca cəmaatın danışdıqlarının az bir hissəsinin bunlara da aid olduğunu doğrudan mı başa düşmürlər, ya özlərini o yerə qoymurlar? Təsəvvür edin ki, Muxtariyyətin şərəfli 100 illik tədbirlərinin təşkilində və icrasında Ali Məclisin adı necə deyərlər, heç bir dəftərdə olmayan qurum kimi görünməz qalır. Ali Məclisin günahı ondadır ki, bu qurum keçmişdə rəhbərliyin subyektiv idarəçiliyinə necə prinsipsiz tərəfdaşlıq etmişsə, bu gündə həmin prinsipsizliklə hadisələrə passiv mövqe tutmaqdadır. Bu qurumun muxtariyyətdə azacıq da olsa hörməti qalsaydı, ən azı yerli mükafatlandırmaların müəyyən edilməsi və təltifi ilə bağlı adını sərəncama salardılar. Deyilə bilər ki, hakimiyyətdə bölücü prinsipi olduğuna görə Ali Məclisin adının prezident sərəncamına salınması düz olmaz. Lakin ən azı tövsiyə səviyyəsində xatırlatma etmək olardı ki, onun da edilməməsi yuxarıda sadaladığımız ciddi əsaslarla bağlıdır.